Avqustun 9-da Sumqayıt şəhəri stansiya Sumqayıt adlanan ərazidə avtomobilin Samur Abşeron su kanalına düşməsi nəticəsində batdığı ehtimal olunan 1998-ci il təvəllüdlü Abusət Əliyevin meyiti qurumun kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilasediciləri tərəfindən suda tapılıb çıxarılaraq aidiyyət üzrə təhvil verilib. Qeyd edək ki, Abusət Əliyev vətən müharibəsi iştirakçısıdır. Bildirilir ki, o maşını hadisədən 2 gün öncə alıbmış.